İnkişaf geriliyi günümüzdə çox sıx rastlanan problemlərdən biridir. Uşaqlar bioloji səbəbdən olmayan, ətrafdakıların qeyri-adekvatlığından inkişaf geriliyi yaşaya bilirlər. Məsələn, uşağın dörd divar arasında böyüməsi, həyətə çıxma, yaşıtları ilə oynama şansının olmaması buna misal ola bilər. İnkişaf geriliyinin ilk xəbərçisi nitq ləngiməsidir. Lakin nitq ləngiməsi sadəcə inkişaf geriliyi deyil, digər ciddi patoloji problemlərin xəbərçisidir. Uşağın fiziki inkişafında, yəni gəzmə, qaçma, tutma kimi motor bacarıqlarında gerilmə müşahidə oluna bilir. Zihni geriləməsində isə qavramanın formalaşmaması, səbəb-nəticə anlayışının olmaması müşahidə olunur. İnkişaf geriləməsini ata və ananın qəbul etməsi bir qədər çətin olur. Geridə qalmış uşaqların geridə qaldığı bacarıqlarının özü-özündən zamanla düzələcəyinə inanırlar. Uşağı başqaları ilə müqayisə edib, hər hansı bir işi bacarmadıqda isə bacarıqsızsan adını verirlər. Lakin bütün uşaqlar eyni deyil. Hər uşaqdan bəlli ay və yaş dönəmində gözlənilən bacarıqlar vardır. Əgər bunlardan birində geriləmə varsa, inkişaf geriliyi haqqında düşünməyə dəyər. Zamanında göstərilən müdaxilə uşağınızın yaşıdları və yaşına uyğun davranmasına səbəb olacak.